Fərqi tapın və cavabı qarışıq ədədlə ifadə edin. 5 tam 8-də 5, çıx 2 tam 5-də 1. Bu misalın həllini tapmaq üçün ilk növbədə bu ədədləri düzgün olmayan kəsrə çevirib, sonra fərqini tapa bilərik. Gəlin, əvvəlcə də tam hissələrin fərqini tapaq, sonra isə kəsr hissələrin. 5 üstə gəl, 8-də 5, çıx. Çıxı gəlin, göy rəngli karandaşla yazaq. Çıx, 2, üstə gəl, 5-də 1. Mən bunu mütləq və mütləq mörtəzədə yazıram. Çünki çıx mörtəzənin içərisindəki hər bir ədədə aid olacaq. Mörtəzələri açırıq. 5, üstə gəl, 8-də 5. Çıx, 2, çıx, 5-də 1. İndi mörtəzələri açandan sonra artıq tam hissələrinin bir-birlərindən çıxmaq olar. Tam hissələri dairəyə götürürəm. 5 çıx, 2 üstə gəl. 8-də 5 çıx, 5-də 1. Məxrəcləri fərqlidir. Ona görə ən kiçik ortaq məxrəc tapmalıyıq. Bu ədədlərin əkobunu axtarırıq. 8 böl 4, 2. 4 böl 2, 2. Deməli, 8 bərabərdir 2, vur 2, vur 2. 5 artıq özü bölünənlər çoxluğundadır. Deməli, bizim əkobumuz bərabər olacaq. 5, vur 2, vur 2, vur 2. Bu hələ özü də 5 vur 8-ə bərabərdir. Deməli, bizim əkobumuz bərabərdir 40. Artıq deyə bilərik ki, məhrəci 5-ə vurub 40 aldıq. Deməli, surətində 5-ə vurmalıyıq. 5 vur 5 bərabərdir 25. Birinci kəsrimizin surəti 25 alındı. İkinci kəsrimizi, aha, oxdan gələn mən bunu sizə göstərdim. Vur 5 deməkdir. İkinci kəsrimizə baxırıq. 5-i vururuq 8-ə alındı 40. Deməli, surətində 8-ə vururuq. Cavab alınacaq 8. 25, 40 da 25, çıx 40 da 8. Məxrəc dəyişilmir. Surətlərində fərqini tapırıq. 45 çıx 8 bərabərdir 17. İndi tam hissənin üzərinə kəsr hissəsini topluyuruq. 3, üstə gəl 17 də 40 bərabərdir 3-dən 17 də 40. 17 ilə 40-ı biz heç cür ixtisar eləyə bilməyəcəyik. Hətta bu düzgün kəsirdir, yəni bunun tam hissəsində çıxarda bilməyəcəyik. Cavabımız 3-dən 40-da 17. Qarışıq ədəddən qarışıq ədəd çıxmaq üçün birinci, bu ədədlərin kəsr hissələrin ən kiçik ortaq məxrəcə gətirməli, azalanın kəsr hissəsi çıxılanın kəsr hissəsindən kiçik olarsa, azalanın tam hissəsindən bir vahid ayrılıb, kəsr hissəsinin üzərinə əlavə edərək onu düzgün olmayan kəsrə çevirməliyik. İkinci, tam və kəsr hissələri ayrı-ayrı çıxaraq nəticələri toplamalıyıq.